qubadlıyıq. Madagez çalışkən hamzında vırışa-vırışa gəlmişik, gəlib çıxmışıq qubadlıya. İnşallah bu yerdə çıxırıq, gedirik Laçına. İnşallah sağ salamat hamımız evə gedək çıxaq. Sağ salamat bizimdir. Qan şövətlərimizdir. Bu da bizim qartallar. 9-cu bölüyün qartalları. Suvab iş görürlər. Bunlar elə bilin ki, cənnətə, Kərbalaya deyib gələn insanlardır. Dostları üçün yolu düzəldir ki, amma ürəkləri gəlmirdi birinci gəlməyə. Çünki biz Azərbaycanlıyıq. Biz suvab iş görməyi özümüzü ar bilirik. Amma bu suvab işdir. Bunların qardaşları, dostları, əzizləri bu yoldan qalxanda təhlükə hiss eləməyəcəklər. Bu işi bunlar görür. Bu müstəhəb əməli. Adam var namaz qılıb, dua eləyir. Bunlar da ki, yol düzəldirlər. Yol buzu təmizləyirlər ki, qardaşları normal qalxsın, düşsün. Baxın, 9-cu bölük, canavarlar bölüyü. Baxın. Bəli. Videonda turlayacağım evinizə. Lazım olsa deyərsiz nömrənizi. Bu boyut olandan sonra. Bir xatirə kimi saxlayarsın. Baba, yumuşaq torpaqlarda səpin geçsin. Əziyyət çəkmir, ancaq yumuşaq torpaqlarda. Laçın. Laçına çıxan uşaqlar bunlardır, bax. 3-cü taburun 9-cu bölüyü. Bu zirvələrə dırmaşıblar, çıxıblar. İnşallah hər biri də Laçın medalı ilə təltif olunacaq. Allahın köməkliyi ilə. Allah, amma yetər ki, ürəyinizdə vətənə xalqa sevginiz olsun. Şilər, onu yadda saxlayın. Vətənə, torpağa sevginiz nə qədər çox olsa, siz onda qəhrəmansınız. Laçına kimi gəlmişdi, bu böyük şeydir. Bəli, Laçına gəliblər, bu zirvələri fəth ediblər. Allah sizləri qorusun.